yenə sənsiz yaşadığım aylı gecələrdən biridir. Yenə sənsizliyin təsəllisini tapdığım pəncərəmin qarşısındayım. Ulduzları seyr edirəm, həzin-həzin sızlayan ürək ağrılarımla. Həmin ürək ağrısı ilə özümü ələ alıb, döndürən ilk məhəbbətimlə yaşadığım xoşbəxt xatirələrə. Nədən bu xoşbəxt xatirələrlə üz-üzə qaldıq? De nədən? Ayaqlarım titrəyir, amma dözməliyəm. Dözməliyəm, çünki bu əzabı yaşatmalıyam. Yaşatmalıyam, yaşamayan ürəklərə dərs olsun. Sızlamayan ürəkləri sızlatmasın. Baxıram parlayan ulduzlara, həzin sızlayan sınmış ürəyimlə. Səninlə tanışlığımızın ilk gününü xatırlayıram. Xatırlayıram, bu düşüncənin son xatirəsidir. Çünki son ürək döyüntülərimlə, artıq ruhumla yaşayıram. Mənim ilk məhəbbətim, səni tanıdığım gün ömrümün ən xoşbəxt günü kimi taleyimə yazıldı. Yazıldı, amma eyni zamanda bu günə qədər və bu günü yaşadan bədbəxt gün kimi taleyimi yaraladı. O gün bizi birləşdirən tanışlıq, sonda aramızda yaşanan Leyli Məzlun sevgisinə çevrildi. Get-gedə bir-birimizi dəlilər kimi sevməyə başladıq. Qırılmaz zəncir tək bir-birimizə bağlandıq. Bir yerdə olduğumuz vaxt özümüzü sanki cənnətdə mələksiz yaşayan mələklər adasında təsəvvür edirdik. Özümü sonsuz dərəcədə xoşbəxt sanırdım. Xəyallarımdan bir an belə çıxmırdım. Röyalarımın şahı xəyallarımın tək sakini idi. Mənim ilk məhəbbətim nədən sevgimiz fani həyatın qurbanı oldu? Çılğın alovlanan məhəbbətimiz yandı, külə döndü. Kaş ki Allah səni məndən deyil, məni səndən alaydı. Bu əzabları çəkməyəydim. Bircə həyatı geri qaytarıb sevgi dolu məsum gözlərinə baxa bilsəydim. Nədən ulu tanrım səni məndən vaxtsız aldı? Sən köstün bu həyatdan. Ancaq sənli xatirələrin qaldı. Nə idi günahım? Yandım ateşlər odunda. Qovruldum, külə döndüm. Kaş sən çəkən ağrıları, sızıntıları mən çəkəydim. Mən yaşayaydım. Sənin solmuş sevgi həsrəti ilə süzgün gözlərini görməyəydim. Kaş fani həyat qəddarlığını bir an kənara qoyub, möcüzə bəxş edib səni mənə qaytaraydı. Kaş, kaş sevgisin arzulayan qollarımın arasında keçinəydim. O gözəl gözlərinin necə son dəfə yumulduğunu görəydim. Son arzuma da yetişə bilmədim. Kaş soyumayan cismini son dəfə qucaqlayıb bağrıma basardım. Nədən vaxtsız ölüm səni mənim əlimdən aldı? Fani həyat yenə adəti üzrə sağlam məhəbbəti məhv etdi.
daha yaşamağın mənası belə yoxdur. Ey murdar həyat, ruhunu səsləyirəm ömrüm mənim. Darıxma, məhv oluram, vərəmləyirəm. Tezliklə ruhumu ruhuna qovuşduracam. Öz sevgini səslə, mənim ilk məhəbbətim. Mənim acılarla dolu, məhv olmuş son məhəbbətim.